Bugünün ən təsirli fotosu zənnimcə bu fotodur. Veteran 9 may paradında tək yeriyir. Bəlkə də ona görə ağlayır, bəlkə də müharibədə itirdiklərinə, gəncliyinə, dostlarına, viran qalan şəhərlərə, bəlkə də gələn il bu meydanın tamamilə veteransız qalacağına. Bəli, onlar il-ildən azalır. Bizə də 2-ci Dünya Müharibəsinə 640 min döyüşçü göndərən Azərbaycanda da bugün barmaqla sayılacaq qədər veteran qalıb. Bugün o veteranların bayramıdır. Bugün müharibədə həlak olan 300 mindən çox Azərbaycanlının bayramıdır. İki dəfə Sovet İttifaq qəhrəmanı Həzi Aslanovun bayramıdır. O Həzi Aslanov ki, tək döyüşməyin ustası deyildi. Kerç uğrunda döyüşlərin birisində uzaqdan müşahidə məntəqəsindən o müşahidə edir ki, tankçılar tankın lükündən çıxırlar, çıxan kimi faşist əsgərləri onlara güllələyir. Çıxmaq mümkün deyildi. Və onlara rasiya ilə xəbər verir. Deyir ki, şinillərinizi çıxardırsınız, lükün qabağında qoyursunuz və onlara od vurursunuz. Bu şinillərin tüstüsü, çünki keçədən azlamış, tüstü ətrafı bürüyükdə bütün qoşun lükdə olan tankçılar çıxıb, beləlikə onlar xilas olunur və qəflətən Alman qoşunlarına hücum edirlər. Patkova Aslanova. Bu Patkova sözü, bu Patkova nədir? Nal, at nalı, nal. Bunu birinci dəfə Aslanov tətbiq edib. Deyir, biz gedirdik, gördük orada, biz bilirdik, amma Almanlar bilmirdilər. Güya ki, təsadüfü rast gəldilər. İki dənə, üç dənə gül atırdıq atəş, qaçırdıq. Almanlar da bizi təqib edirdilər. Gəlib o nöqtəyə çatanda biz sağdan soldan vururduq. Onun düşməndən azad etdiyi Belarusun Vileyka kəndində də olmuşam. Döyüşçülərini o biri sahilə keçirmək üçün bir tank batırdığı Berezina çayının sahilində də. Na ishode dnya i v tom strayu есть промежуток мал. Быть может, это место для меня. Həzi Aslanovun ayağı dəyən bu yerlər, 3-cü Belarus cəbhəsi, Alman faşizminə qarşı ən ağır döyüşlərin getdiyi ərazilərdir. Burada müharibənin dəhşətli siması, həm də xəritədən silinən Xatın kəndinin timsalında bərqərar olur. Bu qara daşlardan partizanlara yardım göstərilməsi ehtimalı ilə diri-diri yandırılan 149 xatınlının kösövə dönmüş ruhu boylanır, hansı ki onlardan 75-i yaşı 15-dən aşağı olan uşaqlar idi. Bugün bəziləri deyir ki, bu bayramın Azərbaycana aidiyyatı yoxdur. Məncə çox yanlış düşüncədir. 9 may bəşəriyyətin xilas olduğu gündür. O gündən bizim də payımız var. Не в землю наш полегли когда-то, а превратились в белых журавлей.